ASTV-nin Zaurla Günaydın proqramında qonaq olan əməkdar incisənət xadimi, baba Vəzroğlunun həyat yoldaşı Zəminə xanım ona ünvanlanan sualları cavablandırıb. Milli AS xəbər verir ki, aparıcı Zaur Baxşəliyevin qaynınızla necə yola gedirsiniz? Sualına jurnalist xanım çox maraqlı açıqlama verib. Anar Vəzroğlu evdə də elədir. Amma xasiyyətinə öyrəşmişik. Sözlərini qeyd edən Zəminə xanım onunla yaxşı yola getdiyini bildirib.